Saray qəsəbəsində tayı bərabəri olmayan 2 mərtəbəli villamız çıxıb satışa. 5 sot torpaq sahəsinə tikilibdir. Yəni şəxsi tikili villadır. Həyətdə manqalxanası gördüyünüz kimi manqalxanasıdır. Orada umuvalniki var. Bax buranı da mətbəx kimi düzəldə bilərsiniz. Çox gözəl. Evin arxasında da hovuzu var. Yəni 300 kvadrat metrdir evin sahəsi. 5 sot torpaq sahəsinə tikilibdir. Saray qəsəbəsində Bakı-Sumqayıt yolundan 200 metr məsafədə yerləşir. Qazı, suyu, işığı, mərkəzi kanalizasiyası hamısı hazır çəkilibdir. Keçək sizə evin daxili ilə tanış eləyim. Videonu bəyənin, zəhmət olmasa səhifəni takip edin. Evin qiyməti 295 min manatdır. Real müştəriyə ev sahibi tərəfindən endirim olacaq. Gördüyünüz kimi girişdə çox gözəl, tam təmirli belə salon, salon yanında belə gözəl təmirli mətbəximiz var. Tam təmirlidir. Real müştəriyə endirim olacaq. Baxın gördüyünüz kimi bura qonaq otağımızdır. Qonaq otağından da keçmək olur evin arxa tərəfinə. Yəni yan tərəf, mətbəxin daxili ilə keçmək olur arxa tərəfə. Yəni tam təmirli, şəxsi tikili. Real alıcılar buyurun əlaqə saxlayın. Burada belə bir gözəl yataq otağımız var. Gördüyünüz kimi. Evin arxasında da hovuz var. Onu da çəkib göstərəcəm sizə. Bura birinci mərtəbənin sanuzeldir. Gördüyünüz kimi tam təmirli, aksesuarlar da hamısı quraşdırılıbdır. Qalxaq ikinci mərtəbəni sizə göstərim. Telefon nömrəm səhifədə var. Əlaqə saxlayın. Gəlin bu gözəl villaya baxın. Ev sahibi endirim edəcək. Baxın gördüyünüz kimi vitraj pəncərələrlə çox gözəl. Keçirik ikinci mərtəbədəki qonaq otağımıza. Burada da gördüyünüz kimi vitraj pəncərə çox gözəl mənzərəsi var bu gözəl villanın. Videonu zəhmət olmasa bəyənin mütləq. İkinci mərtəbənin sanuzeli. Tam təmirli. Burada bir yataq otağımızdır. 300 kvadratdır dediyim kimi 2 mərtəbəli villa, üstü də mansardır. Mansara da qalxmaq olur. Yəni mansard təmirsizdir. İstəsəz təmir eləyib verə də bilərik. Buradan da qalxırıq mansara. Yəni çəkib göstərməyəcəm. Bax gördüyünüz kimi. Burada gördüyünüz kimi evin arxa tərəfində hovuzu var. Çox gözəl, təmirli. Orada bir balaca əldamı var. Buradan da keçmək olur mətbəxə. Yəni mətbəxin daxilində də sanuzeli var. Çox gözəl, tam təmirli həyət evimiz satılır. Real alıcılar buyurun əlaqə saxlayın.